Yanğın paytaxtın Xətai rayonunda fəaliyyət göstərən çay evində başladı. Bilmirəm ki, nədən yanıb. Tikilinin damından başlayan yanğın orada fəaliyyət göstərən iaşə obyektlərini də cənginə aldı. 5 dəqiqə sürətli yandı. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğına Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri və xüsusi riskli xilasetmə xidmətinin xüsusi qüvvələri cəlb edildi. Yanğın bölməsi hadisə yerinə 5 dəqiqə ərzə çatmış. Yanğının söndürülməsinə 10 yanğın avtomobili, 60 nəfər şəxsi heyət və digər xüsusi təyinatlı yanğın avtomobilləri cəlb olunmuşdur. Güclü yanğın obyekt sahiblərini çarəsiz buraxdı. Orada mənim görə nə qədər malım var. Nada partladı yuxarıda. Hadisə yerinə polis əməkdaşları tərəfindən linç çəkildi, ərazi nəzarətə götürüldü. Əraziyə əlavə köməkçi qüvvələr cəlb edildi. Hadisə yerində yağ dəyişdirmə məntəqəsinin fəaliyyət göstərməsi yanğının söndürülməsini bir qədər də gecikdirdi. Təcil yardım gəlib işlərə. Xəsarət alan olmayıb. İlkin ehtimal kimi kafedə baş verən yanğın hadisəsinə qaz sızmasının səbəb olduğu bildirildi. Qazla işləyirdi. Amma hadisə yerində aparılan araşdırmalar başqa faktlar ortaya qoydu. Bu kimi obyektlərdə məişət qaz balonlarının istifadə olunub-olunmaması, digər texniki səbəblər araşdırılır. Qeyd edək ki, yanğın tam olaraq ram edildi. Aidiyyəti qurumlarının əməkdaşlarının göstərdikləri çevirliyi nəticəsində hadisə zamanı ölən və yaralanan olmadı. Pərvin İsmailova, Rahib Səfərov, Space.